Yeniyetmə ve gençlerin yay istirahatının təşkili ilə bağlı Səbai rayon icra hakimiyyəti tərəfindən təşkil olunan tədbirlər çərçivəsində ənənəvi layihə həyata keçirilib. Gənclərin sağlam böyüməsi, onların idmana olan marağının artırılması, hərbi vətənpərvərlik tərbiyəsinin möhkəmləndirilməsi məqsədilə Səbai rayon icra hakimiyyəti ve Azərbaycan Respublikası Müdafiə Nazirliyi tərəfindən rayonun təhsildə ve idmanda fərqlənən xüsusi istedadlı yeniyetmələri, həmçinin Müdafiə Nazirliyinin ön cəbhə xəttində xidmət edən zabitlərinin övladlarının bir qrupu üçün Qusar şəhərində yerləşən insaylı hərbi hissədə gənc heydərçilər hərbi vətənpərvərlik təmayüllü yay düşərgəsi yaradılıb. Bu münasibətlə Səbai rayon rəhbərliyi Müdafiə Nazirliyinin məsul nümayəndələri düşərgəyə yollanan yeniyetmələr, onların valideynləri, rayondakı orta məktəblərin direktorları, hərbiçilər, rayon ictimaiyyətinin nümayəndələrinin iştirakı ilə sahil bağında yola salınma mərasimi keçirilib. Tədbir Azərbaycan Respublikası Müdafiə Nazirliyinin hərbi orkestri tərəfindən Azərbaycan Respublikasının dövlət himninin ifası ilə başlanıb. Yola salma mərasimində çıxış edən Səbai rayon icra hakimiyyətinin başçısı Eldar Əzizov, ölkə başçısı İlham Əliyevin yeniyetmə ve gənclərimizin sağlam büyümesi, gənc nəslin vətənə məhəbbət, Azərbaycan dövlətçiliyinə sədaqət ruhunda tərbiyə olunması istiqamətində gördüyü işlerden yeniyetmələrə olan diqqət ve qayğıdan bu istiqamətdə Səbai rayonunda görülən işler ve həyata keçirilən layihələrdən danışıb. Müdafiə Nazirliyinin mənəvi psixoloji hazırlıq ve ictimaiyyətlə əlaqələr idarəsinin rəisi General Mayor Rasim Əliyev isə bildirib ki, tədbirin əsas məqsədi biri gelecek əskerlerimizin hərbiçilerle yakından temasta olmak, əskerlerin gündelik hayatı ve hərbi hissedeki şəraitle ordumuzun silah ve texnikasıyla yakından tanışlıq ve mekteplerin gelecek hərbi xidmete daha yaxşı hazırlaşmasına, onlarda hərbiçi peşesine olan marağın artırılmasına şərait yaratmaqdan ibarətdir. Sonra Müdafiə Nazirliyinin orkestrinin marş sədaları altında yeniyetmeler valideynleriyle görüşüb avtobuslara eyleşerek Qusar rayonuna yola düşüblər. Jale Bayram Ceyhun Rasimoğlu, Orhan Elxanlı, Səs TV. Uşaqlar, siz de.